Özü təqdim edeyim. Hüseyin Ağrəhim Rafiq oğlu. Sabirabad rayon Qalaqayın kəndi. 1984-cü 22-ci 6-cı ay. Problem budur ki, deyəndə əvvəllər də demişdim, yenə deyirəm. Evdə deyir, 7 yaşında bir uşaqdır, bronxial asmadı, əziyyət çəkir. Özüm də 2-ci qrup əlindən Bextriyev xəstəliyinə. Cəmidə ailə gəlirim 61 manatdır. 2-ci qrup əlindən sosial pensiyalı. Bextriyev xəstəliyi çox adam anlaya bilmir. Biraz açıqlamasını verir. Sümük bərkiməsi də, sümük bərkiməsi. Bax bu vəziyyətdə belə bir xəstəlikdir, bax belə. Bax bu vəziyyətdə. Hərəkətsiz. Hərəkət eləyə bilmirsən. Yox, bax bu vəziyyətdir. Bax belə bir xəstəlikdir. Görənlər bilir də, yəni bax belə bir şeydir bu. Aha, okey. Bununla da bağlı dəfələrlə demişəm, köməklik olunsun. İcra başçısı bir dəfə köməklik eləyib, göndərib. O da çağ olsun. Malcam yarımçıq qaldı. Dəfələrlə də dedim ki, axıra qədər köməklik eləyəm. Bir dəfə heç olmasa mən malca götürə bilim. Yarıda mən özüm də banca girdim, atam getdi banca girdi, 3000 pul istəmişdilər də bir kurs malcı olunmaq üçün. Atamın da əməyə qısa aşağı olduğuna görə, yəni az idi, imkanımız az idi, 1000 manata çatırdı. İcra başçısı dedi ki, mən köməklik eləyərəm. 1000 manat köməklik elədi, sonra dedim ki, yəni bu 3000 mən eblə başqa, bu 2000-ə gücüm çatmır da, 1000 də mən atam köməklik. Dedi ki, qalanın biz sizə köməklik eləyərik, o da eləmədilər. 1000 manat olundu, ondan sonra eləmədilər. 1000 manat icra hikməti elədi. Bəli, bəli. O da getdim elə bir ki, malca həkimdir, mənim əmim oğlu dördü, əmim oğlu dördü, şəhərdə olundum. Yarımçıq qaldı. Yarımçıq, getdim dəfələrlə dedim, dedi, yəni bizim də sənin imkanımız buna çatırdı. İndi tay bizim də imkanımız yoxdur. Hə, biz özümüz produktu zadı evə nisiyə alıb aparıq dükandan. İcra başçısı dedi, bəli. Hə, yəni biz özümüz gücünə maaşla dolandıq bu aydan o aya. Da ona gücümü satırdı, o da köməkçi elədi. O gündən də bəri, nə biləm, Bakıda getdim əhalinin sosial müdafiəsi naziri ilə, ünvanın sosial yardımla bağlı ki, heç olmasa uşağımın çörək pulusu olsun da, nə? Getdim orada da müraciət, dedilər qəbul eləyə, nə orada kim idi, hansı şəxs, dedim mən istəmirəm, mən şəxsən nazirin qəbuluna girmək istəyirəm. Orada da dedilər ki, onda sən belə elə, burada gələn kimi, bura arzular istəyirlər, verilişi dövür. Sən bir ay gözləməlisən, ondan sonra biz özümüz sənə xəbər eləyəcəyik, gələrsən. Mən də ardasa sentyabr ayın əvvəlləri idi, 1-2-si belə getmişdim. Çıxdım, gəldim. Elə o bir ay, bu bir ay, yəni oradan da bir xəbər olmadı, gəldim də. Burada da dəfələrlə sav izdarəsi var, Əlqəmə müəllim. Yəni oranın axsaqqalıdır, oranın yəsi odur, o kişidir. O vaxtı o alıb oranı, tikdirib oranı özü üçün. İndi oranın elə yəsi də odur. Və oturub, o dəfələrlə onu da yanda olmuşam. Valla deyir, bura mənimdir. Dayını bilmirəm, mən devlət deyəndə, elə devlət o deyir, mənimdir də bura. Dayını bilmirəm, o devlət, yəni, mən o hələ üstündən də dedim ki, qanun belə də, mən sosial yardımla, mən xəstə adamam, bu nəsə, yəni ki, dedək qanun deyəndə, qardaş, gəlin mənə burada mənim idarəmdə məğul ör, gedəsən, bura mənimdir. Özüm necə istəyərəm, elə də eləyərəm. Fikirləşərəm, baxaram, görüm, imkan olsa, sənə köməklik olunar. O da elə yola saldı. Sonra nə bilim bu kənd səviyyəti var icra nümayəndəsi. O da dedi ki, gedək mən də xahiş eləyim, nəsə köməklik olunsun. Sağ olsun, o da həqiqətən getdi. Mənə yola verdiyi kimi o da Əlqəmə müəllim sağ olsun. Yola saldı ki, yenə köməklik olunacaq, yenə olunmadı. Dəfələrlə, nə bilim prezidentdən də demişəm, nə bilim mən nazirinə də demişəm, xahiş eləmişəm, ağız açmışam, çatdırmışam dəfələrlə, yazılı da, rəsmi də. Allaha şükür, heç poçtdan göndərdiyi məktubların heç bir cavabı da gəlməyib. Dəfələrlə deməyəmə baxmayaraq, heç bir tədbir görülməyib, köməklik də olunmayıb. Səbəbini də bilmirəm, başa düşə bilmirəm ki, niyə, nə səbəbə. Yəni, bir torpaq satmamışam Erməniyə, vətən xaini döyürəm, Allaha şükür. Başqa bir, yəni, devlətə bir ziyanım dəyməyib, heç kimə də, kiməsə güllədə atmamışam. No, indi ancaq fikirləşirəm, bu barədə fikirləşirəm ki, şəxsən. Mən balamın çörəyini yeyirlər, haqqını yeyirlər. Mən də şəxsən, o vəziyyətdədir ki, nə yolla olsa, borc da olsa tapacağım, nə, mən də silah əldə eləyəcəm. Axır bir gün nə yolla olsa eləyəcəm. Hansınsa gedib birin başını vırıb dağıdacağım, ondan sonra bəlkə. Bu şeylər yoluna qoyulsun. Mən də bir vətən xainindən zadından görəydim.
Yəni necə elə uzaq başı mənə də gülləliyəcəklər. Də lap bundan oynası var. Onu diri-diri öldürürlər mənə, diri-diri. Bir ata üçün, yəqin ki, bu ata olanlar, valideyn olanlar yaxşı başa düşür. Şərəfsiz valideynlər yox, şərəfi olan valideynlərdən söz gedir. Onlar çox gözəl başa düşür ki, 7 yaşında uşaq gedib gəlib ataya demək, ki, ata çörək açan alacaq. Hə, bu, yəni ki, bu dərk eləyənlər bilir də nə deməkdir. Mən çəkdiyim əziyyəti, zülümü, yəqin ki, indi başa düşdürsə mən nə demək istəyirəm. Ancaq bu Əlqəmə müəllim kimiləri, icra başçısıdır, nə bilim mən, adiyyatı orqanlardır, bu sahil naziri var, o əmək sosial naziri. Ya, eləncilər bu şeylərə hardan başa düşsün ki? Başa düşsəyirlər, ən azı mənə nəsə bir köməklik olunardı. Ən azı qanun çərçivəsində ünvanı sosial yardım verərdilər mənə, təmin edərdilər. Ki, get sənə də balon çörək pılısı bu, get. Səbəb nə göstərilir ünvanı sosial yardım verməməkdə? Valla səbəb nə o, deyir ki, adımda pay torpağı var. Pay torpağı da o vaxtı pay torpağı verilir, 1 hektar 70 sot, 6 nəfər alə üzrünə. İndi ancaq 1 hektar 70 sotu tək mənə adıma hesablayırlar. Ki, bu torpağın hamısı sənə adıadır. O torpaq... Tək sən istifadə eləmirsən də? Heç ümumiyyətlə biz istifadə eləmirik. Atam o satıb 25 il bundan qabaq. O kənd yerlərində adətən, yəni rəsmiyyətdə də orada əlbəl sənəd alınıb verilib el arasında. Bu ünvandan belə satılıb. Bu bilirlər. Bilirlər, icra başçı sözü də bilir. Sadəcə o torpağı istifadə eləyən adamdan qorxurlar. Mən ona xahiş elədim ki, o torpağı get keçir dadı. O dedi, bala, mən o torpağı əkmirəm. Orada dedi, heç nə də pitmir. Oranın nə gəliri var ki? Həqiqətən, o kişinin də sözündə həqiqət var. Belə dedi, 100 manat, 200 manat xərci varsa, mən köməkliyi eləyim, o torpağı çıxartsınlar sənin adını. Mən də getdim orada, valla, İçasan xidmətdə də 980 manat belə xərci var onun. O da mənim heç cür imkanım yoxdur. Torpağı o alan adamı da keçirməyə 980. Heç o adam istəmir. İmtina deyir, yəni kimə eləyirsən, kimə verirsən, bilmək. O adam isə həqiqətən istəmir. Torpağı da istəmir. Ki, yararsız yerdir, istəmirəm mən o deyir. Git kimə verirsən, bağışda birinə getsin. O da mən bağışlamaq üçün mən vərəsəlik almalıyam, neyin əməliyəm, uzun, yəni, deyir. Onda xərcini mən soruşdum orada ki, yəni bu, demirəm ki, hacı var bizdə kənddə. Aqsaqqal o dedi, kömək eləyərəm 200 manatlar, yəni nəzərə alsınlar, deyil, xəssis adamsan belli, onsa bu torpaqdan da sən istifadə eləmirsən, yararsız torpaqdır, çıxsın bu sənin adından. Mən də o yenə deyirəm, o şeyləri də qoyuram qırağa, bu 1 hektar 74, yəni kağıza da, tək bir nəfərə nətər hesablam, bu 6 nəfər mənə alə üzvüm var. 6 nəfər alə üzvünə bölüşdürülsün, 30 neçə sot torpaq düşür. Bunlar qanundan da. Bu nə dərəcə qanunlu bir şeydir. Bu qanunudur. Bu saxtakarlıqdan başqa bir şeydir. Bu rəsmiyyətdə də var, kağızda da var. Bu tək mənə verməyiblər ki. Tək vermişlərsə, tək mənə adım olardı. Mən də başımın çağrısını bilərdim ki, 1 hektar 74 torpağım var. Bu torpaq 6 nəfərindir. Sadəcə burada nə tərdirsə, nə dolaşıqdırsa, burada nə var ki? Düşünlər ki, budur, mən səbəb yox. Səbəb yoxdur orada, səbəb heç nə. Vətəndaşı gicələ qoymaq, ələ salmaq. Başqa heç bir səbəb yoxdur. Kimə ürəkləri istəyir, maddi maraqları olan adamlara sosial yardım ala bilir ünvanını. Halbuki onların iş qabiliyyəti də var, başqa yerdən gəlirlər də var, həyətində firması olanlar da var, hətta belə. Alırlar acə bilir, halal xoşları, öz pullarıdır, haqlarıdır. Söhbət ondan gedmir. Mən onun əleyhinə deyirəm. Bəli, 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 onlar da Azərbaycanlıdır. Hə, devlət bu az yaşlı uşaqlara, az təminatlı ailələrə bu şeyi ayırıb. Firması onun az təminatlı deyil abi. Qardaş, başı odur, eləncik pullarla alıblar da o firmanı. Onlar alır sosialı, nə bilim, bu devlətdən yardımı. Kasıb ala bilmir o şeyi. Kasıb təbəqə ala bilməz. Mən tanıdığım məndən başqa bu kətdə bir 10 nəfər var, göstərə bilərəm. Gedək qapısına, döyək qapısına. Kasıb yaşayan. Heç eləsin alə başçısı yoxdur, kişi xilaq yoxdur alədə. Gidə görə onlar hansı bir sosial alırlar, ya bir pensiya alanı var, heç bir almır. Onca imkanı olanlar, pul olanlar alır. O deyir, pulu pul gətirər. Onlar pul verir, düzəldir. Bizim pulumuz yoxdur, biz düzəldə bilmirik. Mənim pulum olsa da belə vermərəm, ha. Canları çıxsın. Mənim haqqımı niyə yeməlidirlər ki? Yoxdur, mənim pulum da yoxdur. Heç olsa da belə vermərəm. Nə ilə dolanırsan? Valla qonşular, atam idi, əvvəllərində Allah hamının valideynlə canını sağ eləsin. Atam gil köməkliyə, atam da xəstədir, Bakıda yatır. Vərəmlə bağlı, cigəri ilə. Bir qardaşım var, məndən başqa. Sən problem vardır, deyəsən? Yox.
Var, belə yəni o mənə əziyyət vermir. Əsas bu bexdirib xəstəliyinə mən əziyyət çəkirəm. Sümük xəstəliyinə bağlı. Ona malcə olmuşam. Malcə olmuşam əvvəllər, hə. O, yəni ondan narazılığım yoxdur, incidmir o mənə. Bu sümük xəstəliyinə bağlı çox əziyyət verir mənə bu. Bir də ki, bir qardaşımdır məndən başqa, yəni o da yəni işləmir heç bir yerdə. Əvvəllər işləyirdi belə, indi köməklik eləyirdi də, müəyyən dərəcədə, geyinməmi, nə bilim, evin tikilməsində, də müəyyən köməkliklər eləyib. Yəni o da təkdir, onun da özünün ailəsi var, başqa yəni bir yerdən gəliri yoxdur, iş olanda işləyirdi əvvəllər, indi yoxdur. Hal-hazırda onda işi dayanıb, 9 aydan da çoxdur, o adam da işsizdir. Başqa nə sağ olsun, kətdə nə bilim, insaf olanlar, nə bilim, başa düşənlər, hamısı bilir də mən vəziyyətimi. Köməklik eləyirlər, nə yollansa, nə bilimdir, nə tərsə, biri belə, biri elə. Bir uşağı məktəbə pulsuz aparır. Də o da indi kasıb adamdır, o da qonşudur, həqiqətən kasıb adamdır, bir köhnə də maşını var. Elə hər dəfə gəlir uşağı götürür, aparır, gətirir yəni. Başqa mən heç bir şey, heç bir yerdən də gümanım, ümidim də yoxdur. Heç gözləmirəm də, heç kimdən də nəsə ki, kimsə mənə köməklik eləsin. Bunun devlət var, hökumət var, qanun var. Mən başqa indi durub nəsə başqa bir şey eləsəm, qanunsuz. O saat mənə aparacaqlar polis bölməsinə. Cinayət törətmirsən, belə eləmirsən, elə eləmirsən. Bu cinayətkarların yekəsi bunlar özləri, qardaş. Mən deyirəm ki, mənim haqqım tapdalanır. Ay prezident, ay ölkənin yiyəsi, prezidenti. Tədbir gör, köməklik eləmə, mənim haqqım tapdalanır. Sabirabad rayonunda məmurlar, qardaş, mənim haqqımı tapdalayır. Mən vətəndaşam, məni çıxırlar. Haqqımı yeyirlər. Lazım onda təqqir edirlər. Bu ölkə başçısı da dəfələrlə yazılı da, mən məktublar göndərmişəm. Mən inanırdım ki, ölkə başçısı da mən vətəndaşam, mən səsimi eşidəcək bu. Baxıram ki, hə, dəfələrlə bu vasitələrlə də mən əl atmışam ki, bəlkə mən bu çıxışlarımı, zadımı görərlər, bu gedər, belə haqsızlıq olmaz. Bir məni deyir ki, bunlar, mən də müsəlmanam, bunlar da. Mən niyə görə mən haqqım yeyir, mən acından ölməliyəm. Mən uşağım acaq yatıb ac durmalıdır. Nə qədər imdad eləmi, nə qədər demək olar. İndi baxıram ki, artıq boş-boş şeylərdir. Heç kimin vecinə dur. Genə sağ olsun vətəndaşlar, Allah razı olsun. Mən qıymıram da, heç kimə yenə deyirəm. İndi məsələn, elə yeri gəlmişkən ona gələk. Yəni, Azərbaycanlılar var Rusiyada, Almaniyada, Azərbaycanlılar yaşayır. Onlar kömək eləsə, siz o kömək qəbul edərsinizmi? Yəni, bir vətəndaş kimi rəyə yanır, kömək eləyir. Valla mən əslində yenə deyirəm, mən canım salamat olsa heç, bu devlətdən də heç nə gözləmirəm, onsuz gözləmirəm yenə də. Prost başqa əlacım yoxdur da ki, mən gidib işləyə biləyim, yəni mən hər şeyə əl atarım, hər yola gedərəm ki, heç kimdən mənə ehtiyacım olmasın. Prost yenə deyirəm, bu vəziyyət çıxılmaz vəziyyətdir də, konkret bundan o tərəfəsi yoxdur. Dəbərə bilmirəm də, heç bir şey eləyə bilmirəm, bacarmıram. Başqa mən yenə deyirəm, sağ olsun. Göydə Allah yerdə bu yaxşı, gözəl insanlar. Allah razı olsun. Heç kim mən xətirinə dəymək istəmirəm, yenə deyirəm. Heç kim də pis başa düşməsin. Utansın belə hökumət, belə hakimiyyət. Allah hamd olsun. Bu millətimizin içində var, o qədər gözəl insanlar var, o qədər yaxşı oğlanlar, yaxşı insanlar, analar, bacılar var. Bu hakimiyyətdə oturan bu vəzifələr var. Bunlar hardan gəlib, mən başa düşə bilmirəm. Onda belə çıxır ki, bunlar bizim millətdir. Həqiqətən sözüm bitdiyi yerdir. Mən heç bir sözüm yoxdur. Bax, yenə deyirəm, bir dənə mən konkret. Mən başa düşürəm ki, 100% mən dərk eləyirəm ki, 100% bunlar bizim millət, Azərbaycan milləti deyir bunlar. Kim necə istəyir, o cür deyir. Bu, mən polisdən də çağırdılar ki, yəni, bilim, belə danışma, sivil qaydada həll elə. Sivil qaydada 10 dənə mənim çəkilişlərim olub. Yazılı məktublarım olub, yalvarışım olub. Sivil qaydada olub, da, olub. Yəni, o, mən belə ingilis döyürəm, alman döyürəm, erməni döyürəm, yenə deyirəm. Milliyyətimdə sırf Azərbaycanlıdır. Ki, duram, mən kimisə təhqir eləyəm, kimisə... Ucu artıq məcbur eləyirlər, artıq. Saymamazlıq eləyirlər, səbəb nədir ki? Niyə mənə saymamazlıq olunmalıdır? Onlar saymamazlıq dünənlər eləyirsə, mən 5 gün bundan qabaq onlara qarşı eləyəcəm. Eləyirəm də, eləyəcəm də. Çünki şərəfsizdirlər. Vətəndaşı saymayan, vətəndaşa hörmət qoymayan məmur şərəfsizdir. Bir mənalı. Çox sağ olun, Allah hamıdan razı olsun.